Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göyüzadədir. Bugünün əsas xəbərləri. Rusiya məhkəməsi Xodorkovskinin həbsinə dair qərar çıxarıb. Avropaya daxil olan miqrantların sayı 1 milyonu aşıb. İraq ordusu Ramazidə IŞİD döyüşçülərini məğlubiyyətə uğradı. Rusiya məhkəməsi Yukosneft şirkətinin sabiq rəhbəri Mikhail Xodorkovskinin həbsinə qərar verib. Rusiya polisi Londonda yaşayan Xodorkovskini Sibir şəhərinin Neftçi Yuqansk qəsəbəsinin merinin öldürülməsini sifariş verməkdə ittiham edir. Xodorkovski ittihamları rədd edir. Çərşənbə günü o sosial media vasitəsilə bildirib ki, bu ittihamlar onun demokratiya uğrunda mübarizəsinə cavabdır. Biznesmen 2003-cü ildə vergidən yayınmaq və fırıldaqçılıq ittihamları ilə həbs olunmuşdu. Xodorkovski bildirir ki, 10 il həbsi səbəb olmuş həmin ittihamlar onun müxalifət partiyalarına maliyyə dəstəyi verməsinin nəticəsidir. 2013-cü ildə həbsdən çıxdıqdan sonra Xodorkovski Rusiyada siyasi islahatları hədəf alan Açıq Rusiya Demokratiya Hərəkatını təsis edib. Rusiya polisi təşkilatla əlaqəsi olan Moskva şöbələrinə reydlər keçirib. Beynəlxalq Miqrasiya Təşkilatının bildirdiyinə görə, 2015-ci ildə Avropaya daxil olan miqrantların və qaçqınları sayı 1 milyonu aşıb və bu, 2-ci Dünya Müharibəsindən bəri ən böyük qaçqın axınıdır. Baş qərargahı Cenevrədə yerləşən təşkilatın bugün açıqladığı hesabatında deyilir ki, Afrika və yaxın şərqdən dəniz və qurudan Avropaya keçən qaçqınların sayı 1.500.000-dən çoxdur və bu rəqəm 2014-cü ildən bəri 4 dəfə artıqdır. Müharibənin getdiyi İraq və Əfqanistan qaçqınları ilə müqayisədə artıq 5 ildir 200.000-dən çox insanın ölümünə səbəb olan Suriyadakı vətəndaş müharibəsindən qaçanların sayı milyonlara çataraq qaçqın kütləsinin demək olar ki, yarısını təşkil edir. 2015-ci ildə çoxu dəniz vasitəsilə Yunanistana keçməklə 800.000-dən çox qaçqın Bulqaristan, İtaliya, Malta və Kiprə keçib. Yunanistanda həmcinslərin nikahı legallaşdırılıb. Yunanistan parlamenti mühüm qanun qəbul edərək, müxalifət partiyaları və Yunanistan pravoslav kilisəsinin müqavimətinə baxmayaraq, həmcins insanlar arasında vətəndaş nikahına icazə verib. 7 il öncə isə Yunan qanunvericilərin homoseksual ittifaqları qadağan etməsi Avropa İnsan Haqları Məhkəməsi tərəfindən qınanılmışdı. Baş nazir Alexis Tsipras qanunvericilərə hər bir Yunan vətəndaşın eyni hüquqlara malik olduğunu və bu qanunun ölkədəki utanc dairəsini bağladığını deyib. Qanun əleyhinə çıxış edən və hakim koalisiyanın tərkibində olan Millətçi Müstəqil Yunanlar Partiyası həmcinslərin nikahının qanuniləşdirilməsini sual edib. Geylərin hüquqlarını müdafiə edən bir neçə yüz nümayişçi səs vermədən öncə parlamentin önündə toplaşıb. Britaniya, İspaniya və Kiprdəki kimi bu yeni qanun dövlətin bu nikahlara tam dəstəyini təmin etmir. Bundan əlavə qanun eyni cinsi cütlüklərin övladlığa uşaq götürmələrinin qarşısını alır, eləcə də onları heteroseksual cütlüklər üçün mövcud olan pensiya və vergi güzəştləri ilə də təmin etmir. 7 ay əvvəl nəzarəti itirdikdən sonra şəhəri geri almaq üçün hücum keçirən İraq hərbi qüvvələri Ramadinin mərkəzində İslam dövləti qrupunun yaraqlarını mühasirəyə alıb. Xüsusi təyinatlı eksterror birləşməsinin başçılığı ilə geniş miqyaslı hücumun ikinci günü hərbi qüvvələr İraqın Ənbər vilayətinin paytaxtı olan Ramadidə hökumət kompleksinə nəzarəti ələ almağa çalışır. IŞİD-in yüzlərlə döyüşçüsünün şəhərin mərkəzində barikadalar arxasında gizləndiyi deyilir. İraq hərbi qüvvələrinin rəsmiləri hökumət qüvvələrinin bir neçə gün ərzində Ramadinin nəzarəti ələ alacağını bildirib. Havadan IŞİD hədəflərinə zərbələr endirməklə İraq hərbi qüvvələrini dəstəkləyən ABŞ-ın başçılıq etdiyi koalisiyanın sözçüsü polkovnik Sid Warren əməliyyatlara daha ehtiyatlı qiymət verib. O, Ramadiyə nəzarətin geri alınmasının qaçılmaz olduğunu desə də, döyüşün çətin olacağını və vaxt aparacağını bildirib. Polkovnik Warren'ın sözlərinə görə, şəhərdə 250 ilə 350 arasında, ətraf bölgələrdə isə bir neçə yüz yaraqlının olduğu ehtimal edilir. İraq hərbi qüvvələri may ayında Ramadinin IŞİD terrorçularının əlinə keçməsindən sonra ilk dəfə olaraq şəhərdə mühüm irəliləyişə nail olduqlarını bildirib. Bugün dünyaya baxışı sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əzizə Göyüzadəsinə sağollaşıram. Siz isə bizə həmişə olduğu kimi Amerikanın Səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.